Bəli əziz dostlar, bugün mən sizlər üçün çox gözəl menü düşündüm. Amma bu menü hazırlamadan öncə biz nə etməliyik? Əlbəttə ki, bu ərzaqları almaq üçün bazara gəlməliyik. Bazara gəldik, bütün ərzaqlarımızı alacağıq, ondan sonra keçəcəyik mətbəximizə yeməklərimizi hazırlamağa. Siz də hazırsınız, gəlin bir yerdə ərzaqları alaq. Buyurun. Bəli əziz dostlar, bugünkü menü üçün nə lazımsa hər şeyi aldım. Toyuğumuzu aldım, ləvəngi üçün bütün hazırlıqlarımı hazırladım. Gəldim, biraz qarnım acıdı Hoca Paşa xanına. İstanbulun ən gözəl yerlərindən biri sayılan, tarixi məkan sayılan Sirkəci yerin, Sirkəcidə yerləşir bu yer. Yəni burada çox gözəl bir cax kebabı var. Yəni İstanbulda bula biləcəyiniz, yəni tapa biləcəyiniz ən gözəl yerlərdən biridir. Duyduk, defalarca denedik, bu sefer de yani çekim için geldik. İnşallah herkes sizi tanır, ondan sonra da yanınıza gelip cağ kebabı yemeye. Zaten ata kebabımız, cağ aynen. Kebabı. Aynen. Yani dedelerimin, benim kökenim Azerbaycan. Gerçekten? Evet. Vay be. Yani oralardan geldi, oradan böyle getirmişler. Önce eşkıya kebabı olmuş, ondan sonra ahbap kebabı olmuş. Öyle ondan değiştire değiştire. Ticaramaza dönüşmüş. Bu şekilde devam ediyor. Yani kendi kültürümüzü burada yürütüyoruz. Elinize aynen. Sağlık. Yani gerçekten de önemli bir şey yani. Kültürü aynen. Yürütmek, yani bizim babalarımızı unutmamak. Biz de aynı şeyi yapıyoruz zaten. Yani insanlara güzel reçeteleri, güzel menüleri sunum yapmakla işte aktararak işimizi devam tabii. Ettiriyoruz. Birbirimizle bütünüz zaten. Doğru. Yani tekil bir şeye yaramıyor. Doğru. Hep beraber bir bütün olunca İşin tadı lezzeti orada çıkıyor. Çok haklısınız. Çok zaten haklısınız. En büyük güvenceyi, sevgiyi sizlerden alıyoruz. Bunu harmanlayıp tekrar sizlere servis ediyoruz. Elinize sağlık. Allah razı olsun. Cümlemizden inşallah. Bu hafta benim mətbəximde biri-birinden lezzetli 4 çeşit yemek reseptini sizlerle paylaşacağım. Sulu yemek, göbələk supu. Böyle bir nefis, çok güzel bir sup. Tam istediğim kimi alındı. Sonrasında toyuq ləvəngisi. Yanında ədviyyatlı, şüütlü, sobada kartof qızartması olacak. Ardından bol göğərtli çoban salat. Aslında bu salat her mevsimde yiyilir, ama yay mevsiminde inanılmaz lezzetli gelir. Şirniyat olarak un halvası. İster suyla, ister çayla, ister şerbetle çok güzel gider. Azerbaycan mətbəxinin olmazsa olmazlarından bir sürprizim olacaq. Gəlin, yaxın oturun, toyuq ləvəngisindən başlayıram. İlk hazırlayacağım yemək toyuq ləvəngisi olacaq. Cənub zonasına has olan toyuq ləvəngisi. Mən biraz fərqli üslubla hazırlayacağım. Çünki cənub bölgəsində bunu alça turşusuna və ya qəvalı turşusuyla hazırlayırlar. Mən ama zoğal turşusundan eləyəcəm bunu. Toyuğumuz artık hazırdır. Siz rayonda yaşayırsınızsa veyahut da kent bacavuz varsa, toyuq sizin hayatta büyüyürse, tabii ki toyuğun necə seçilmesini siz gözel bilirsiniz. Ama bilmeyenler için ben deyim ki, toyuğu seçmeden önce toyuğun elbette ki boyuna gereği dikkat edersiniz. Ve toyuq ne kadar balaca olsa, ne kadar çolpa boyunda olsa o kadar daha güzeldi. Bu taraflarını ben temizleyirəm. Bunun arxa hissəsi var, onu kəsirəm. Yağların artıq alıram mən buradan. Toyuğumuzu ilk öncə marinat eləyəcəm. Marinat elədikdən sonra biraz qırağda gözlədəcəm onu. Daha sonra ləvəngisini hazırlayıram. Toyuğa qəşəng-qəşəng duz istiyot vururam. Duz istiyot vurandan sonra bunu qəşəng toyuğun içinə yeridirəm. Bunu bu
şekilde duzunu istiyordunuz vurandan sonra bir kabda zoğal turşumuz var burada. Zoğal turşusunu bir balaca toyuğun üzerine vururuz. Ve toyuğu bu cür güzel güzel ovxalayarak canına yeridirik. Bu şekilde toyuğu bir 5 dakika bunları canına alana kadar bir qırağda bizi gözleyecek. Marinatımız hazırdı. Ellerimizi yuyaq, daha sonra ləvəngisinə keçək. Toyuğun qozunu və soğanını çəkmək üçün belə bir əl blenderim var. Ondan istifadə edəcəm mən. Bir də əziz tamaşaçılar, sizə xatırlatmaq istəyirəm ki, ən önəmli nöqtələrdən biri də toyuğu mütləq evinizdə taxta, doğrama taxtası varsa toyuq üçün və ət üçün onları ayırın. Çünki niyə görə? Gördüyünüz kimi mən də fərqli taxtadan istifadə elədim. Fərqli taxtanı istifadə edəndə bilirsiniz ki, toyuq əti bakteriya enteris dürədən bir ərzaqdır. Ona görə toyuq üçün və ya ət üçün ayrıca evinizdə doğrama taxtası tutsanız daha məsləhətlidir. Soğan, bir ədəd qırmızı soğan bu şəkildə əl blenderinə qoydum. İndi biz onu çəkəcəyik. Daha sonra soğanın suyunu süzəcəyik. Soğan püre olan hala kadar çekirsiniz. Ben soğanın suyunu süzeceğim. Ona göre böyle bir qab hazırlamışam özümün. Soğanın suyunu süzmek için. Soğanın bu qaba. Qalıqları qalsa bu sizi korkutmasın. Niye göre? Çünkü həmin qabda biz qozu da çekeceğiz. Onsuz da biz qozu soğanla bir yerde çektiğimiz için israf eləməyib. Qozu da bura. Tökebilirsiniz. Burada göz kararı 140 grama kadar qoz var. Bunu da qoz öz yağını bırakana kadar blenderda qəşəng-qəşəng əzirəm. Qoz ləpəmiz hazırdır. Soğanımızın da artık suyu süzüldü. Bunları başka bir qabda karıştıracağız. Sizin evinizde eğer el blenderi yoktursa, el mikseri yoktursa eğer, üzülmeyin. Bunların hamısını siz köyünə dede baba qaydasıyla sürtkəçdən keçirə bilərsiniz. Yəni, əlləşməmək üçün artıq texnoloji o qədər ilerleyib ki, bizim də işimiz onunla belə hasandaşıb. Və yenə də bu qarışım zövqə görədir. Mən bir baş soğan elədim. Əgər soğan çox sevirsinizsə, mən çox da qozun soğanı basmasını və ya soğan qozunun dadını öldürməsini istəmirəm. Ona görə ikisini balansda tutmağa çalışıram. Bunları qəşəng bir-birinə yedirəcəm. Sonra baharatlarımı vuracam və təbii ki, turşusunu əlavə edəcəm. Duzunu, istiyotunu vurduq. Bunu qəşəng-qəşəng soğanı, qozunu bir-birinə yedirirsiniz, qəşəng qarışdırırsınız. Görürsünüz, qarışım bu şəkildə olur. Bu daha çox sulu olsa, çox cıvıq olacaq. Və inan mənə, çox da gözəl olmayacaq. Ləvəngi əsil bu kıvamda, yəni bu dərəcədə olmalıdır. Bilirsiniz ki, ləvənginin çeşit-çeşit növləri var. Bəzi xanımlar fərqli hazırlayırlar, fərqli turşulardan istifadə edirlər. Yavalı olsun, nar olsun. Biz indi zoğal turşusunu qarışdırırıq buna. İnanın, mən o qədər sevirəm bu turşunu ki, biraz daha çox eləyəcəm ki, yenə də bu sizin zövqünüzə bağlıdır. Mən 3 qaşıq əlavə elədim, mənim üçün bu tam olaraq yetər. Artıq qarışımımız hazırdır. Qaşığa yapışır. Mən bunun dadına baxacağım. Duzu istiyordum. Her şey yerindədir. Soğanın da dadı gəlir. Qozun da dadı gəlir. Zoğal turşusunun da dadı gəlir. Vaxtı gəldi çatdı bunu toyuğumuzun içine doldurup toyuğu bağlayıp sobamıza göndermek. Toyuqda bu cür deşikler açtım. Eğer iğne sap yoxdursa, bu cür toyuğu bağlayabilirsiniz. Bakın bu şekil, ləvəngisi bunun içindən axmayacak. Yanında garnir olarak kartofu düşündüm. Ona göre kartofu qəşəngcənə, yağla, istiyotla, baharatlarla harmanlayacağım. Bir 5 dakika vaxtımı alacak. Ona kadar da soba isinəcək 180 dərəcəyə.
Ben kartoflarımıza baharatları vurdum. Kartoflara ayçiçek yağı vurdum. Çünkü ayçiçek yağı sevdiğim için siz herhangi bir bitki yağından istifade edebilirsiniz. Bunları geçenince karıştırdım. Bütün baharatlar yağ vasıtasıyla kartoflara yapıştı. Daha önceden hazırladığım fırın kabı var. Fırın kabına bunları, kartofu ve toyuğumuzu koyacağım ve göndereceğim sobamıza. Ama göndermeden önce toyuğun da üzerine bitki yağı elave edeceğim ki toyuğumuz geçen kızarsın. Artık toyuğumuz da, kartofumuz da hazırdı. Gönderiyoruz sobaya. Ben buna bir zaman koyuram. Toyuğu attım sobaya. Toyuk bir saatte hazır olacak. Bir saatten sonra ben yine de yoklayacağım. Bakın görün nece kızarıp. Ona kadar ben boş durmayayım. Sizin için bir güzel halva hazırlayayım. Un halvası. Hamımızın sevdiği. Başlayıram. Un halvamız için lazım olanlar. Elbette ki şerbeti için şeker tozu 1-2'ye gelir. 2 stekan şeker tozu ise 1 stekan su, un, kereyağı. Ben şerbetimize zeferan da elave edeceğim. Buna kadar ben ocağımızı açayım. Şerbetimizi hazır edeyim. Bunun için bana lazım olan bir tane böyle bir kap olacak. Evvelceden 2 stekan şeker tozunu buraya elave etmiştim. Eyni hazırladığım stekanla bir stekan su elave edeceğim bura. Ve bunu koyacağım ocağa. Ama ocağa koyarken yavaş yavaş karıştıracağım. Çok da buharlanmasın. Biraz da zeferan elave edeceğim buna. Bir çimdiği bəs eləyər. Şerbetimizi hazırladık. Zeferanı da elave edelim. Bunları geçen karıştırıram. Şeker tam olarak erisin. Ama unutmayın ki bunu hazırladığınız zaman su buharlanmamalıdır. Su buharlansa onda sizin halvanız çok pis alınacak. Bu tam isinip şekeri eriyen kimi bunu bir graha koyabilirsiniz. Ve biz geçeceğiz halvanın ikinci hissesine, unla yağı kızartmaya. Suyumuz tam isinmeyene kadar ben artık unla yağı kızartmaya başlayacağım. Bunun için bana bir tane tava lazımdı. Ocağımızı açıram. Tavanı ocağa koyuram. Bunu karıştırmak için bir tane tahta kaşık lazım olacak bana. Burada 180 gram yağ var, kereyağı. Bunu tavaya boşaldıram. Bu artık bize lazım değil. Tavanın altını çok da açmıram. Çok yavaş hopta yağımız erisin. Yavaş ocakta bunu böyle karıştırarak tahta kaşığına tam olarak kereyağı isinene kadar daha sonra una elave edeceği ve kereyağını una yedirileceği. Buradaki şerbetimiz de demek olar ki hazır olur. Biraz buhar olandan sonra çekeceğim qırağa. Bakın yavaş yavaş buharlanmaya başladı. Şerbetimiz hazırdı. Şerbetin altını bağlayıram. Orada bu şekilde dursun. Yağımız demek olar ki eridi. Unu elave etmeyin vaxtı geldi çattı. Burada 2 stekan unumuz var. Bunları yavaş yavaş yeridirəm kereyağımıza ve bu ilə birlikte kızardıram, qovururam. Mən çox yağlı halva xoşlamadığım için kereyağı belki size az gelebilecek ama inanın mənə bu kadar kereyağı tam olarak bəsdir. Bunu dayanmadan tahta kaşığına karıştırın. Yağları una yedirənə kadar. Bir çimdik sarı kök de vuracağım ben buna. Çünkü sarı kökü birincisi sevdiğim için, ikincisi de rengi ve dadını sevdiğim için. Zeferanı elave eləməyimə baxmayaraq yine de sarı kök elave edirəm. Çünkü sarı kökü dediğim kimi hem sevirəm, hem dadı, hem ləzzətlidir, hem de ki çok faydalı bir baharatdır. Bu kızıl rengi almalıdır. Biz onu aşağı yukarı 10-15 dakika qovururuq. Ama durmadan karıştırın, üşənməyin. Çünkü bir tarafı yansın, bir tarafı pişməsin, olmasın. Altını çok da açmayın, ihtiyaç yoktu. Yavaş ateşte bunu kovurun. İşimizin adı nedir? Karıştırak, karıştırak, yine de karıştırak. Bu bizim bir 15 dakikamızı alacak. Ama size bezdirici gelmesin çünkü doğrudan da ben burada rahatlaşıram. Yavaş yavaş birbirine girmeye başladı. Birbirine yedirdi. İkinci mərhələ yağın qusması olacaq.
Artıq halvamız gördüyünüz kimi yağı da qusdu. Demek ki şərbətin qarışdırmağa vaxtı gəldi çatdı. Zəfəranlı şərbətimizi artıq halvamıza yavaş-yavaş qarışdırırıq. Hamısını qarışdırmayın. Bu şəkildə qarışdıraraq şərbəti də yedirərək yenə də qovurmağa davam edin, amma qarışdırmağı durdurmayın. Həmişə tövsiyə edildiyim bir şey var ki, mətbəxdən qorxmayın, mətbəxə girməkdən qorxmayın və çəkinməyin. Qırağdan bəlkə də qorxunc gözüksə də, heç də qorxunc bir şey deyil. Çünki hər kəs mən hazırlayıramsa, hər kəs hazırlaya bilər. İnsanın fitrətində elə bir şey var ki, insan bir şey alınmasa əgər onda, insan ondan tez bezə bilir və artıq ardından getməmək bir xüsusiyyəti var. Amma inanın mənə ki, siz mətbəxə girsəz, bəlkə əvvəlcə sizdə alınmaz, amma siz üzərinə getsəz, əlləşsəz, doğrudan da inad eləsəz, sizdə alınacaq və artıq siz mətbəxtdən çıxmaq istəməyəcəksiniz. Baxın, artıq nə vəziyyətə gəldi bizim halvamız. Demək olar ki, hazırdır, amma bir balaca qarışdırmağa ehtiyac var. Biraz da qarışdırandan sonra artıq tam hazır olacaq və onu ocaqdan götürəcəyik. Bəli, əziz dostlar, halvamız artıq hazırdır. Halvanı bir kənara qoyaq, yavaş-yavaş burada soyuyana qədər biz də sulu yemək hazırlayaq. Sulu yemək üçün bizə lazım olan tavanı götürürük, ocağa qoyuruq, altını hələlik açmırıq. Bugünkü sulu yeməyimiz göbələk supu olacaq. Göbələk supu üçün bizə lazım olan ingredientlər göbələk, bir də baş soğan. Daha sonra əlavə elədiyim ingredientləri sizə ilə paylaşacağım. Soğanlarımızı incə-incə doğrayırıq. Amma siz istədiyiniz şəkildə doğraya bilərsiniz. Bunun çox böyük bir önəmi yoxdur. Çünki niyə görə? Ən sonunda biz bunları əl blenderından keçirəcəyik. Artıq soğanlarımızı doğradıq, hazırdır. Tavanın altını açaq. Və biraz bitki yağı əlavə eləyək. Əlavə eləyəcəyiniz bitki yağı sizdən asılıdır. Zeytun yağı tövsiyə eləmirəm. Çünki zeytun yağının ağır bir dadı var və bütün göbələyin dadını öldürə bilər. Soğanlarımızı qazanımıza qoyduq. Bunlar yavaş-yavaş burada qovrulsun, istisi çıxsın. Biz də ona qədər öncədən təmizlədiyimiz göbələkləri doğramağa başlayaq. Yenə də dediyim kimi, doğramağın çox da böyük bir önəmi yoxdur. 4 yerə bölə bilərsiniz, 2 yerə bölə bilərsiniz. Bu tam olaraq sizdən asılıdır. Bəzi insanlar göbələklərin qıraqlarını istifadə eləmirlər, amma mən həmişə istifadə edirəm. Yenə də dediyim kimi, mətbəxdə heç bir şeyin atılmasına yana deyiləm. Bunlar da çox ləzzətlidir. Heç bir qorxusu yoxdur, ziyanı yoxdur. Əksinə, həm ləzzətlidir, həm də dadlıdır. Bəzi insanlar mənə özəldən yazıb soruşurlar ki, göbələyi yuyursuz ya yumursuz və yaxud da yumaq olar və yaxud da yumaq olmaz. Mən qısa bir cavab verim. Mən çox 5 ulduzlu otellərdə işlədim. Çox xarici şeflərlə işlədim və onların heç birisində görmədim ki, onlar desinlər ki, göbələyi yumaq olmaz. O əksinə, onlar həmişə göbələkləri yudular və heç bir qorxusu yoxdur bunun. Amma bilirəm, oxumuşam ki, göbələkləri yuyandan sonra rəngi qaralır deyirlər və daha sonra qızardanda göbələklərin rəngi qaralır və dadı qaçır. Çox buharlanmağa başlayır, suyu çıxır. Yenə də bu sizə bağlı olan bir şeydir. Mən sulu yeməyi hazırladığım üçün bunun heç bir qorxusu yoxdur. Həmişə sizə dediyim kimi, sarı kökü çox sevirəm. Ona görə sarı kök əlavə eləməkdən qorxmuram. Təbii ki, yeməkdən yeməyə fərq var. İnanın ki, o qədər sevirəm ki, soğanla sarı kök sanki bir-biri üçün yaranır. Baxın, görün, rəngi necə dəyişdi, necə gözəl rəng aldı soğanlarımız. Artıq soğanlarımız demək olar ki, pörtlənib, qızardı. Biz göbələkləri ora əlavə eləyə bilərik. Biraz altının istisini çoxaldırıq ki, göbələklər yavaş-yavaş qovurulmağa başlasın və öz suyunu buraxmağa başlasın. Bu sup üçün mənim istifadə elədiyim bir baş soğan oldu, orta bir baş, bir də təxminən yarım kilo göbələk. Buradan
aşağı yukarı bir 4 nəfəri sup çıxacaq, sulu yemeği çıxacaq. Amma siz yenə də ailəvizə görə nə qədər çox, nə qədər az yediyiniz, siz məndən daha yaxşı bilirsiniz. Ona görə onun ölçüsünü siz daha yaxşı hazırlaya bilərsiniz. Gördüyünüz ki, mən bunları qızardıram. Qovura-qovura göbələk hələ də öz suyunu buraxmayıb. Amma mənə göbələyin suyu da lazımdır. Ona görə biraz baharat vuran kimi göbələk öz suyunu salacaq. Bilirsiniz ki, göbələk qızardanda biraz duz vuranda dərhal öz suyunu salmağa başlayır. Ona görə biraz qovurandan sonra, rəngini dəyişəndən sonra artıq duzunu, qarabibərini vuracağım. Daha sonra ən sonda da azdırsa əlavə edəcəm. İstədiyim dərəcədə artıq qovruldu, biraz rəngini dəyişdi göbələklər. Biraz duzunu, biraz istiotunu əlavə edirəm. Kiçimdik, tam olaraq bəsidir, biraz da istiot. İndi baxın, görün göbələk necə öz suyunu buraxmağa başlayacaq. Bax, gördüyünüz kimi göbələklər artıq suyunu buraxmağa başladı. Tam suyunu buraxana qədər biz artıq biləcəyinə qədər su əlavə eləmək lazımdır bu göbələklərə. Artıq göbələklərimiz yetərincəyə qədər suyunu buraxdı. Bundan artıq su buraxmayacaq və artıq öz dadının, ləzzətinin suyu buxarlamağa başlayır. Və mən onu istəmədiyim üçün burada öz suyumu əlavə eləyirəm. Burada aşağı yuxarı 500 mg su var, yarım litrə. Təxmini 2 stəkan su əlavə elədim. Az su qoymadan qorxmayın. Çünki niyə görə? Həm göbələyin öz suyu var, həm də ki siz su əlavə edirsiniz. Əsas odur ki, çox su qoymayasınız. Çünki çox su qoyursanız, onda sizin supunuz çox cıvıq olacaq. Yəni çox axar olacaq. Onda heç bir ləzzəti qalmayacaq. Amma suyu daha sonra əlavə edə bilərsiniz. Onun üçün onu az qoymaqdan heç də çəkinməyin. Sobamızdan səs gəldi. Baxaq görə kartofumuzla toyuqlarımız nə vəziyyətdədir. Kartofumuz istədiyim kimi oldu, amma toyuğa hələ də var, bir 15 dəqiqə, 20 dəqiqə, çünki qızarmış toyuq xoşladığım üçün kartoflarımızı alıram bir qaba. Kartoflarımızı aldıq, kartoflarımız artıq hazırdır. Bu bir qırağı da gözləsin, toyuğa bir 15-20 dəqiqə də əlavə edeyim. Daha çox qızarsın. Bu arada göbələyimiz artıq hazırdır. Supumuza qaymağın qarışdırmağa zamanı gəldi, çatdı. Qaymağımız da sulu olduğu üçün burada təxmini 400 mg qaymaq var. Qaymağı bu cür sulu yeməyimizə əlavə edirəm. Mən bol qaymağı xoşladığım üçün qaymağı qoymaqdan əsirgənmədim özümə. Bəli, əziz dostlar, göbələk supumuzu qaynamağa qoyduq. Qaymağını əlavə elədik. Burada yavaş-yavaş qaynayana qədər biz çoban salatımızı hazırlayaq. Çoban salatı üçün əvvəlcədən hazırladığım gözəl tərəvəzlərim var burada. Pomidor olsun, xiyar olsun, göyərtisi olsun. Mən bol göyərtli çoban salatı xoşlayıram. Onun üçün bir qarışdırmaq üçün qab hazırlayaq və yavaş-yavaş başlayaq bunları doğramağa. Çobanlar yaylığa getdikləri zaman təsəvvür eləyin, qoyunları otarırlar və təbii ki, ətraflarında nələr var? Göy göyərti, sağlıqlı yeməklər var. Onların da yanında özləri ilə hər halda pomidor, xiyar götürüb, onları gözəl-gözəl bu şəkildə doğrayıb, həm asan, həm də çox vitamini bol olan yeməklər hazırlayırlar özlərinə. Və təbii ki, bu salatı o qədər çox sevirlər ki, bizdə. Dünyanın hər bir yerində aslında hazırlanır bu salat. İstər dünya mətbəxində olsun, istər Türk mətbəxində olsun, istər İran mətbəxində olsun, çoban salatı öz yerini tutub. Hər bir ölkədə bunu fərqli-fərqli hazırlayırlar. Amma yenə də ana ürünləri pomidor olur, xiyar olur. Bəzən biberlər qarışdırırlar, mən bunu bibərsiz hazırlayacağım. Sadəcə ana ürünlərindən istifadə edəcəm. Xiyar, pomidor, qırmızı soğan və bol göyərti. Bu arada bir şey də qeyd eləmək istəyirəm ki, bilirsiniz ki, bizim
Azərbaycanda yetişen pomidorumuz, xiyarımız bütün dünyada tanınır və Azərbaycandan bütün dünyaya eksport olunur. Yəni bütün dünyada bizim Azərbaycanlılar bu pomidoru xiyarsız, bu pomidorsuz, xiyarsız qala bilmirlər. Və harasa getsələr belə vətənindən olan o pomidoru xiyarı öz olunduğu ölkəyə çalışırlar, gətirsinlər və oradakı insanlara da attırsınlar və inanın mənə ki doğrudan da həqiqətən də bəzi insanlar var ki Azərbaycana özəlliklə pomidor xiyar yemək üçün gəlirlər. Və bu yaxınlarda da öyrəndiyim bir şey oldu. Əslində pomidorun toxumu bizə Türkiyədən gəlir. Bizim zirə toxumumuz əslində yoxdur. Belə bir şey öyrəndim mən. Amma bizim zirə torpağımız o qədər gözəl və ləzzətlidir ki, həmin toxumlar orada əcayib bir dad əldə eləyir. O suyundan, torpağından əslənərək çox ləzzətli, təravətli pomidorlarımız və xiyarlarımız ortaya çıxır. Əlbəttə ki, bol göyərtimiz nanə olacaq. Reyhan, yaşıl reyhan, şüt və olmazsa olmazı petruşka. Əslində bu salat hər mövsümdə yeyilir, amma yay mövsümündə inanılmaz ləzzətli gəlir. Hər bir yeməyin dadına yaraşan bir daddır çoban salatın dadı. Limondan bura bir tum qarışdısa, qorxmayın. Tumun özü də insana sağlıq, insan sağlığına xeyirlidir. Yəni limon tumu sizə bir zərər verməz. Əksinə, mən xoşlayıram məsələn limonun tumu salata qarışanda. Salatımı qarışdırdım, artıq hazırdır. Dadına baxa bilərəm, duzuna, istiyotuna. Tam istədiyim kimi oldu. Salatı qoyacağım bir qırağa. Orada məni gözləsin. Buna qədər də mənim artıq supum qaynamağa başladı. Onu blenderdən keçirdəcəm və o zamana qədər düşünürəm ki, artıq toyuğumuz hazır olacaq. Göbələk supumuzu artıq blenderdən keçirmə zamanı gəldi, çıxdı. Belə bir əl blenderi yoxdursa sizdə, bildiyimiz qab blenderdirsa, orada da keçirdə bilərsiniz, heç bir problemi yoxdur. Amma düşünürəm ki, hər bir evdə artıq belə bir blender var. Çünki niyə görə bu artıq bizim həyatımızın əvəz olunmaz bir hissəsi oldu, deyə düşünürəm. Bizim evdə də uşaqlar olduğu üçün bilirəm ki, bizim xanım evdə bunu çox istifadə edir. Uşaqların yeməyini incələmək olsun, onlar üçün bir belə bir sup, pürelər hazırlamaq olsun, doğrudan da əlverişli bir şeydir. Supumu mən blenderdən çəkdim, artıq supum istədiyim dərəcəyə gəldi, çıxdı pürə halına. Bu məni biraz ocaqda, bağlı bir ocaqda gözləyə bilər, bütün dadlar bir-birinə qarışsın. Amma mən yenə də bunun dadına baxacağım. Duzu, istiyotu azdırsa, duz istiyot əlavə eləyəcəm. Bəli, biraz duz əlavə eləmək lazımdır. Yenə dediyim ki, bundan qorxmayın. Ədviyyatınız az olsa, ən son ədviyyatları əlavə eləyə bilərsiniz. Əsas odur ki, çox eləməmək. Baxın, artıq köpüyü də getdi, istədiyim duruluqda oldu bu sup. Artıq duzu da, istiyotu da qaydasındadır. Mən baxım görüm, sobada mənim toyuğum hazırdır ya yox. Bəli, toyuğumuz artıq hazırdır. Biz neyəcəyik? Zamanı da bitdi. Biz 10 dəqiqə buna əlavə eləyəcəyik. Mən öz daha öncədən çıxartdığım kartofları, gördüyünüz bu kartofları belə bir qaba, çünki bunlar artıq bir balaca soyuyub,
biraz şüyü doğrayarak, şüütleri doğrayıp. Çünkü ben kartoşkanı doğrudan da şüütsüz təsəvvür edə bilmirəm. Kartoşkaya şüyü çok yaraşdırıram. Çok sevirəm şüyüdən kartofu. Ona göre şüyüt əlavə edeyim ki, biraz həm kartof isinsin, həm də şüyütdə olsun. Qəşəng təzə bir ədviyyat kimi üzərinə bu şəkildə əlavə edirəm. Və bunları bu şəkildə qarışdırıram. Biraz da yağ əlavə edeyim ki, şüyüdə kartofu qəşəngcə yapışsın. Bunları əlimlə bu şəkildə qarışdırıram. Mətbəxə girdiyiniz zaman əllə iş görməyə çəkinməyin. Amma əsas odur ki, o əlləri yumağı unutmayın. Kartofumuz artıq hazırdır. Şüyüdlə mən onu qəşəngcə harmanladım. Qoyacağım indi toyuğun yanına. Toyuğun bir 5 dəqiqəsi qaldı. Toyuğun yanında əslində mən bunların pişirməsini istəmirəm. Biraz isinməsini istəyirəm. Bir də ki, o şüyüdlər o kartoflara qəşəngcə yapışmasını istəyirəm. Toyuğumuz demək olar ki, artıq hazırdır. 5 dəqiqəmiz qaldı. 5 dəqiqədən sonra biz süfrəmizi quracağıq və yeməklərin dadına baxacağıq. Bəli əziz dostlar, bugün mən çeşit-çeşit yemək hazırladım və resepti sizlərlə paylaşdım. Onlardan biri sulu yemək idi, göbələk supu idi. Bol göyərtli çoban salatı idi. Toyuq ləvəngisinin yanında nəfis, təzə, kartofda qızartma idi. Təbii ki də göyərti ilə. Və şirniyyat olaraq un halvası var idi. Siz elə fikirləşirsiniz ki, biz bu günümüzü bununla bitirdik. Xeyr, bitirmədik. Bizdə sırada çox ləzzətli, asan və çox da faydalı bir reseptimiz daha var. O da zəfəranlı limonlu şərbət. Gəlin onun da hazırlamağına bir yerdə başlayaq. Bunun üçün mənə lazım olan bir tava. Limonumuz buradadır. Şəkər tozu. Lazım olan qədər su var. İlk öncə nə edirik? Suyumuzu yanımıza alırıq. Tava ocağa alındı. Altını açdıq. Suyu əlavə eləyirik. Burada 1 litr su var. Mən hər şeyi gözə eləyəcəm amma şərbətin hazırlamağı elə bir şeydir ki, biri şirin xoş deyil, biri biraz daha kəm şirin xoş deyil. Yenə də özünüzə görə, dadınıza görə onu özünüz təmizləyə bilərsiniz. Mənə 2 dənə limon lazım olacaq. 1 dənə limonu mən sıxacam şərbətin suyuna. Bir digər limon isə həm soyuq olaraq qarışdıracam mən şərbətin soyuyana qədər içinə. Belə yuvarlaq şəkildə kəsərək həm içində gözəl gözükəcək, həm də ki öz dadını, ləzzətini soyuyana qədər şərbətə buraxacaq. Tavamız burada isinənə qədər biz şəkər tozunu əlavə eləyirik. Mən bir 2 qaşıq əlavə eləyib, hətta 2 qaşıq tam olmayan 3 qaşıq əlavə eləyirəm. Və bunu suda həll olunandan sonra limonu içinə sıxacam. Bir də zəfəran qoyacam. Bilirsiniz bu şərbət üçün mən sizə bunları deyim ki, bəzi insanlar şərbəti şirin eləyir, daha sonra buz qarışdıraraq o şirininin buzluğuyla bir yerdə şirinini biraz alır. Amma yenə də sizin dad zövqünüzə görə. Siz necə sevirsinizsə elə hazırlaya bilərsiniz. Mən məsələn şərbətini hazırlayıram, tam istədiyim qaydada olandan sonra daha sonra soyuduram və istədiyim dərəcəyə gətirib çatdırıram. Yəni soyuqluq olsun və ya istilik olsun və ya otaq temperaturunda olsun, bu yenə də sizə bağlı olan bir şeydir. Şəkər tozumuz demək olar ki, içində artıq həll olundu. Mən indi bunun içində limonu sıxacam
və zəfəranı əlavə eləyəcəm. Yenə də içinə limonun tumu düşsə, heyfislənməyin, daha gözəl olacaq. Onsuz da biz içinə limon qoyacağıq onu. Şərbətimiz hazırdır, zəfərinin qarışdırmağının vaxtı gəldi çatdı. Bilirsiniz ki, bizim Azərbaycan mətbəxinin ayrılmaz bir hissəsidir şərbət. Bizdə şərbət mədəniyyəti əzəldən bəri var. Ona görə də biz hər yeməyin yanında fərqli şərbətləri tükətmək, içmək çox sevirik. Onun üçün mən çalışacağım Azərbaycan mətbəxin yeməklərini hazırlayanda mütləq yanında bir şərbət çeşidi olsun. Şərbətimiz istədiyim nöqtəyə gəldi çıxdı. Artıq qaynamaq üzrədir. Mən onu biraz kənarda saxlada da bilərəm və mənim sürahim var daha öncə hazırladığım. İstiyə dayanıqlı bir sürahidir. Bir başa sürahiyə də dökə bilərəm. Sizin belə bir sürahiniz yoxdursa, şərbəti biraz qırağda gözləyin. O biraz orada gözləsin, ta soyuyana qədər daha sonra sürahiyə onu boşalda bilərsiniz biraz ilıq olandan sonra. Mənim sürahim istiyə dayanıqlıdır. Ona görə mən sürahimə limonları yavaş-yavaş artıq qoymağa başlayayım. Qaynayan şərbəti də yavaş-yavaş tökürəm sürahimə. Baxın, baxın, rəngin gözəlliyinə baxın. Müthiş. Baxın, limonun rəngi, zəfəranın rəngi, hər bir rəng bir-birinə qarışdı. Ortaya belə bir gözəl, möhtəşəm bir şey çıxdı. Mən bunu inanın ki, indi bilə içmək istəyirəm, amma mən bunu içməyəcəm. Biraz soyusun, yeməklərlə bir yerdə birazdan içəcəm. Gəldi günün sonuna. Süfrəm hazırdır. Mən birinci göbələk supundan, dadmaqdan başlayıram. Belə bir nəfis, çox gözəl bir sup əldə elədik. Tam istədiyim kimi alındı. Üzür istəyirəm, amma mən bir qaşıq daha alacağım. Bunu bir qırağa qoyum. Bunu yiyəcəm sona qədər. Sırada bizim toyuq ləvəngisi var. Toyuq ləvəngisinin dadına baxmaq istəyirəm. Mən uşaqlıqdan toyuğun bud hissəsini xoşlayıram. Ona görə buddan biraz götürəcəm. Yanında biraz ləvəngisi mütləq olacaq. Bol ləvəngisi olsun. Təbii ki də qəşən qızarmış kartofumuz. Vaxtınız azdırsa, sizə verdiyim bu kartof qızartmasını hazırlayın. İnanın ki, mənə həm zamanınız azalacaq, həm də ləzzətli bir yemək əldə eləyəcəksiniz. Çox gözəl. Toyuq tam istədiyim kimi alındı. Ləzzətli, ləvəngisinin turşuluğu, duzu, baharatları, istiyotu, ədviyyatı hamısı yerindədir. O qədər ləzzətli olmuş kimi toyuq. Mən sizdən üzr istəyə bunu yiyəcəm. Ləvəngisini də yiyəcəm. Biraz çoban salatı olsun yanında, baxaq dadına. Çoban salatı da çox gözəl oldu. Evdar xanımlar daha gözəl bilirlər. İnsan mətbəxtə yemək hazırladığı zaman onun iyi onu vurur və insan yemək istəmir. Amma inanın ki, o qədər ləzzətli alınıb ki, mən bunu bitirmədən buradan qalxmaq istəmirəm. Amma mən bir az da dözəcəm və zəfəran şərbətinin dadına baxacağım. İnanın mənə ki, zəfəran şərbət o qədər ləzzətli çıxıb ki, sona qədər içəcəm. Məni bağışlayın. Bağışlayın, amma zəfəran şərbətindən bitirdim, çox ləzzətli alındı. İnanın mənə ki, dayanamadım. İndi mən keçəcəm halvamızın dadına. Ya Allah, un halvası çox gözəl görsənir. Un halvası da çox gözəl alındı. İstər suyla, istər çayla, istər şərbətlə, bir fincan qəhvə də olsa yanında çox gözəl gedər.
Mənim adım Ramin Nuriyev. Əgər siz də reseptləri hazırlamaq istəsəz, incəlikləri aşağıdakı adresdən görə bilərsiniz. Yox, əgər başqa bir sualınız olsa, mənə Instagram səhifəmdən yaza bilərsiniz. Bugünlük məndən bu qədər. Həftə yenə də görüşənədək sağlıq və huzurunuz bol olsun. Hoşça qalın.